Giydirin altına. Neler açıyorsunuz? Göğe vursun. Yoksa aşağıya yok. Altta ikisi var. Göğe vursun. Göğe Bismillahirrahmanirrahim. Bugün bu mecliste, zonada kurulan meclislerin müəyyən bir axarında giden bir mecliste Hacı Sultan'a ve Hacı Sultan'ın yaradıcılığına müxtəlif müsbət rəylər söylənildi, müxtəlif sözler söylənildi. Talih insana ələnə bir yol seçir. 6 yaşından cürbəcür oyunlara maraqlı olan uşaqlar hamısını görmüşük, hamısını evlərimizdə olub. Ama 6 yaşından Allah'a məhəbbət bəsləyib, Allah'ın sevgilisi Hz. Ali Aleyhisselam'ı özünə sevgili götüren Hacı Sultan hakkında çok şeyler demiyorlar. Ama ben burada çok kısa danışacağım. Çünkü ben bilmirdim ki burada söhbət gedir klasiklerden, klasiklere məhəbbətdən ve onun bu az bir zamanda 7 kitabının çıkması, bu bizim özümüz için, hamımız için büyük məfəqətdir ve buna göre ona çok sağ ol deyirik. Dünən şəhərdə keçirilən Respublika Bakı Meclisi'nde Vasım Məhəmmədin iştirak edildiği ayıp geçip gedib. Orada da ben dünenleri çok sözler dediler ki burada çoklu kitaplar geldi vesaire vesaire misyonerler geldi. Ama ki burada 70 yıl açlık geçirdi. Dini açlık oldu. Bizim her bir elme məhəbbətimiz olup her bir elmi öğrenmişik. Dindən başqa. Çünkü onu bize öğreten olmuyor. Çünkü bizim atalarımız aralı vəziyyətdə olduğundan, onların babaları korkudan ya tutulublar, ya olan kitabları gizlediblər, öz oğullarından hiçbir şey çatdırabilmirlər. O nöqteyi nəzərdən bize de hiçbir şey gelip çatmamışdır. Şükür olsun Allah'a ki, hocalarımızın, av-içəklərimizin izlində qıldıqları namazlar müstəcəb olub, biz İslam'a qovuşmuşuq. Söhbət ondan gelir ki, Hacı Sultan 6 yaşından İslam'a qovuşmağı, Allah'ını tanımağı, tevhidi bilməyi, bu böyük işdir. Bu her kəsə qismət olan bir şeydir. Dünya, Hz. Ali Aleyhisselam kimi, öz sevgilisi kimi, bütün dünyaya arka çevirip ancak klasik edebiyatı öğrenmek ve klasik edebiyatı hırdalanmak ve onun her bir iki bendinden böyle bir eser yazmak olar diye bu daima arzu oldu. Bunu deməli Hacı Sultan'ı 92. ildən mən Hz. Ali Qədəmgahından daha yakın biz olmuşuz. O dövrdə görürdüm ki bu çağlayır. Ulağdığının gözünü açmaq lazımdır. Hələ o dövrdə həmişə deyir ona ki, Hacı başlar, Hacı başlar, Hacı yaz, yaz dalı gələcək. Dünənləri orada da söhbət oldu. Elmi Şura var, Elmi Şuranın sədri də bizim belə nətər deyirlər, hamımızın istəklisi Hacı Vasım Məhəmməd Əliyevdir. Amma Elmi Şura cəmi bir il yaranır. Geçmiş rəhbərliyin mi veya ki yukarıdakilerin mi, özümüzün mü sərfindən bu cəmisi bir il yaranır. Ve bu arada boşluq olduğundan bizim öz alimlerimizin yazdıkları ortaya çıkmıyor. Ve biz aclıq, daima aclıq hissedilmişik. Ve bu aclığın müəyyən bir hissesini Hacı Sultan tez bir zamanda boşluğu doldurdu. Bir misal götürürüm size. Mesela bir 2 ay bundan qabaq yuxarıdan sədalətdən gəlmişdilər.
və bizə burada notasiya oxuyurdular ki, Sünni Şiə məsələsini yığışdırsınlar bu kəndlərdə, məscidlərdə və s. və s. Mən orada çıxış elədim və hörmətli ağsaqqalımız, Azərbaycan ağsaqqalı, bula o dedim ki, əvvəl yuxarını düzəldim, sonra bura gəldim. Bizim kəndlərimizdə belə şey yoxdur. Bizim axundumuz, Hacı Sultan, şeyximiz, Hacı Arif, hər ikisi burada iştirak edib. Bizə daima deyib ki, bir qonaq olanda, möhürsüz namaz qılanda siz də möhürsüz qılın. Qoyun inciməsin. Qoy hiss eləməsin ki, o kimdir, sən kimsən. Çünki hər ikimiz, Allahımız bir, Peyğəmbərimiz bir və s. aradan müxtəlif səbəblər var və o səbəblər də inşallah ortaq məxrəcə gələcək. 2 dəfə buna cəhd olunub, 3-cü cəhddə inşallah ki, hər şey alınacaq. Amma Şah İsmail barədə söhbət olunanda, Şah İsmail barədə Milli Məclisdə Məzdə Hüseynov qalxıb həmin ordenin ləğv olunmasını tələb edəndə, heç kim hələ ona bir sözün qaldırıb demədi ki, Şah İsmail müstəqil Azərbaycan dövlətinin ilk banisi olub, yaradıcısı olub. Ancaq onun dövründə müstəqil Azərbaycan dövləti olub, sonra oğlu 300 anlıq bilirsiniz təhmasib, davam etdirib və s. və s. Orada ona heç bir adam cavab vermir. Siz də Ağsaqqallar Şurasının sədri kimi həmin Milli Məclisə bir etiraz məktubu yazın və bu məsələni orada həll edin, sonra gəlin kəndlərimizə. Bizim Bakı kəndlərində dünən Vasif Məmməd Əliyev orada çox gözəl dedi ki, indi əlvan olub kəndlərimiz. Bu əlvanlıq altında da söhbət bu olub ki, bizim Bakı kəndlərinin məscidlərində heç bir şeyə, heç bir qeyri-İslami söhbətlərə yol verir. Lakin bu dövrdə, həmin bu çağlayan dövrdə Şah İsmail'ə özü, nətər deyirlər, bizim dilcən belə deyirlər, kənd dilində toxuyasan və onu o cür sevəsən və onu o cür xırdalayasan və cəmaata çatdırasan və o haqda olan bütün gözəl və ya dediyi kimi Vasif müəllim kimi qaymaqları bir yerə gedir. Gözəl bir buket düzəldəsən, bu da hər kişinin işidir. Bizim professorlarımız var, akademiklərimiz var, cürbəcür bu sahədə işləyən adamlarımız var. Bunların heç biri hələ bu sahədə işləyənlərin hərəsi bir sahəyə, bir qolda işlədirlər. Bizim Maşdağalı müəllimimiz, dostumuz, Əmələ müəllim demişkən, alimlərin çoxsu anlamır ki, elm mənbəyi Quran-ı Şərifdən götürür. Quran-ı Şərifi bilməyən və onu təcvidinə tərcələr, onun haqqında risalələrini, onun haqqında bütün məlumatları heç olmasa bir 30%'na malik ola bilməyən adam heç bir elm yarada bilməz. Mənim bir də hər ikisi Ali Attestasiya Komissiyasının üzvüdür. Bizim məşhur Azad Xəlilçinin yanında işləyir. Bizim akademik Ziyabil Ələtbasoğlu və Vasif Məmməd Əliyev. Onların hər ikisindən xahişim var. Bugünkü məclisin bir qətnaməsində bir bənd olsun ki, onun əsərlərinə görə onu Ali Attestasiya Komissiyası ona namizədlik adı verir. Bir xahişim də var ki, Elmi Şura Ruhani İdarəsində bu barədə Qazilər Şurasında bir məsələ qaldırsın, təqdimat yazılsın və ora Hacı Sultan dəvət olunsun və Azad Xəlil Üstəyi bizim hamımızın müəllimimiz olub, ustadımız olub, mən özüm Hacıda işləyirəm, özünüz bilirsiniz. Azad Xəlil Hacı Sultanın bir danışığına qulaq atsa, ola bilər ki, ona heç bir qanuna riayət etmədən profesör adı da verə bilər. Mən buna tam əminəm və Hacı Sultana çox tərifləmək lazım deyil Hacı Sultan. Hacı Sultan kimdir? Gözəl insandır. Gözəl əxlaqlı insandır. Hacı Sultan kimdir? Çini olmayan bir alim, amma alimlərimizdən də alim. Hacı Sultan kimdir? Meydangirdir. Bizdə başımlarda belə deyirlər meydangirdir. Nə cür məclis olsun, Hacı Sultanı həmin məclisə bıraxandan sonra arxayın ola bilərsən ki, orada sən hamısı sakit olacaq, hamıdan sən nəsə götürəcəksən, nəsə qəbul edəcəksən.
Hacı Sultan güzel dindardır. Hacı Sultan gəncliyi sevir. Çox adam inciməsinlər məndən yaşlarımız var. Neçəsi mənə də deyib, əşi bu nə saldır bu cavanları yanına, fırladır bu cavanlarla. Cavanlıq eşqdir, məhəbbətdir, cavanlıq otdur, alovdur. Cavanın bir balaca ağlı düzgün işlədir. Onun yanında mütləq aqil olmalıdır ki, o aqil ona yolu göstərsin, həmin o qüvvə ilə gedib o betonu deşib keçə bilsin. Ona görə də Hacı Sultanın meyli, cavanlara olan meyli buna görə. Və bir də axırda sözüm odur ki, Hacı Sultan tək bunlarla kifayətlənməsin. Çünki vaxtı ikən, acımıza gəlməsin də, vaxtı ikən biz hamımız ziyalıyıq, keçmişdə də ziyalılarımız olur. Bəlkə mentalitetimizdən gəlir, paxıllıqdan olur, götürməməzlikdən olur və yaxud da kişilikləri çatmayıb, dövrünün ziyalıları barədə heç olmasa 5-6 kəlmə, bir broşura həcmində bir əsər bıraktırsın ki, indiki uşaqlarımız arxivləri gezib pozulmasınlar. Kim olub Hacı Sultan? Kim olub Kərbəlayi Hacı Sultan? Hacı Sultan özü də öz avtobiyografiyasını yazmalıdır. Bu əsərlərdən əlavə özü də öz avtobiyografiyasını yazmalıdır. Çünki hər bir adam öz avtobiyografiyasını özü-özündən evə başda adam onu özü kimi bilə bilməz. Mən hamınıza çox sağ olun deyirəm. Mən hamınıza çox sağ olun ki, bu məclisdə iştirak edirsiniz. Bu məclisdən hamımız həzz alırıq. Çünki belə bir məclislər məscid, Qur'an, Yasin surəsi eşidilən kimi ölü yada düşür. Bizim keçmiş fanatik mollalarımız Yasin və Quran-ı Şərifi Qəbristanlıq kitabı eləmişlər. Və məscidin yanından keçəndə, orta dövrlərdə, məktəbdə oxuyanda elə keçirdik ki, bir 150 ilə. Birdən bir saqqalı görərik, ya bir tabut görərik, qorxarıq, ya nəsə bir şey olur. Amma məsciddə hal-hazırda bugün elm və din və Vasim müəllim demiş kimi vəhdət tapılır. Çünki ilk söz nədir? Elm imandır, bir də elmdir. Gələn sözlər imandır, bir də elmdir. İmanla elm birləşməsə, heç vaxt heç kim heç nə əldə edə bilməz. Və o qarışıq dövrlərdə ki, cəmaatın hərəsi bir yana qaçanda, Hacı Sultanın başçılığı ilə biz 94-cü ildə Həzrət Əli qədəmgahında böyük bir Həzrət Əli Əleyhisselam adına elmi dini mədrəsə açdı. Və həmçinin Hacı Sultan bildirmişdir ki, oranın fəxri axındıdır. Və o mədrəsədə qutaran uşaqlarımız ərəb dilini bilirdilər, təcvidi bilmirdilər, farsı bilmirdilər, dünyəvi elmləri, İslam əxlaqını, İslamın əsaslarını, təlimini, fikri bilmirdilər. İndi onların hər biri bir molla başıdır. Bütün məclislərimizə var. Və hər biri də bir təbliğatçımızdır. Ot səfir göyərdirlər, hər ikisinə can sağlığı versin, biri başda oturbacağı, mən özlü, ona can sağlığı, Hacı Sultana da can sağlığı, bu da nasazdır, baxmayın belə. İşinə də can sağlığı arzulayıram. Hamımıza xoşbəxtlik, hamımızın evinə sağ, salamat qayıtmağımızı, ailəmizə salamatlı arzulayıram. Hacı Sultana da bizimlə birlikdə oyun olsun, evlatlarının həyəsini verdiyini görək, nişan köçüklüyünü görək, nişan aldığını görək, öz köçüklüyünü görək. Allah təbarək Teala bugünün hesabına 41 yaşında ona bir oğul versin inşallah. Esselamu Aleyküm və Rəhmətullahi və Bərəkatuhu.